Fəxr elə ey vətən, qürur duy məncə. Sənin üçün yox olan igidlərim var. Səni görmək üçün, sənin üçün ölüb körpəsini görməyən şəhidlərim var. Məni bağışlasın şəhid anası. Dağını böyük bir dağa döndərdi. Mən rahat evimdə yaşayım deyə öz doğma oğlunu torpağa verdi. Nə qədər çalışsam bütün dünyanı ayağı altına sərə bilmərəm. Hicran əzabı ilə qurban verdiyi oğlunun yerini verə bilmərəm. Qanında müsəlman qanı axan kəs heç şübhə göstərməz, qərəz eyləməz. 18 yaşında ölən şəhidi yığışsa bir ordu əvəz eyləməz.